Ermənistanın Azərbaycana qarşı ötən əsrin sonlarından başlattığı işğalçılıq siyasəti Əfqanistanda qətiyyən dəstəklənə bilməzdi. Bu fikirləri AR24-ü açıqlamasında Əfqanistanın Azərbaycandakı səfri Amanullah Ceyhun deyib. Diplomat ölkəmizin tələblərini haqlı qəbul etdikləri üçün daim Azərbaycanın yanında olacaqlarını bildirib. Biz bu təcavüzü görmüş birisiyiz. Bu çox təcrübəmiz var bundan. İyi təcrübələr deyil. Çünki biz də çox insanlarımızı kaybettik bir savaşlərdə. O savaşın hala da etkisini biz yaşıyoruz. Çox acı bir təcrübədir bu. Onun için ben dedim ki, biz her zaman haqqın yanında kalmayı severiz ve bu haqqın yanında olmaya devam edeceğiz.